Və təbii ki, bu proses əgər heç Rusiyanın parçalanmasını gözləmədən daha realdır ki, bizim qonşu, cənub qonşumuz İranda da bu proses baş versin. Çünki İranda xalqların milli haqları çox kobud şəkildə boğulubdur, məhdudlaşdırılıb, milli hüquqlar məhdudlaşdırılıbdır. Rusiyada daxildən baş verən proseslər Rusiyanın son nöqtədə parçalanmasına gətirib çıxara bilər. Bu sözləri Kanlonçu nefrində yayımlanan açıq söz proqramında Azərbaycan Xalq Cəbhəsi Partiyasının rəyasət heyətinin üzvü Fuad Qəhrəmanlı bildirib. O, daha sonra qeyd edib ki, nəinki Rusiyada, bizim qonşumuz olan İranda da daxildən parçalanmalar hər an baş verə bilər. Buna səbəb isə İranda yaşayan xalqların haqlarının kobud şəkildə pozulmasıdır. Daha ətraflı müsahibədə dinləyək. Rusiyada əvvəla dəyərli tamaşaçılar, Rusiyada Putin hakimiyyəti zəifləyəndən sonra artıq Rusiyanın ola bilsin ki, gözlənilir ki, orada etnik zəmində mərkəzdən qaçma meyilləri yaransın, artıq xalqları öz müstəqillik məsələlərini gündəmə gətirsin. Çünki mərkəzi hakimiyyət zəifləyib, regionlara nəzarət eləyə bilmədə vaxtı ilə Yeltsin vaxtını xatırlayın, o zaman Çeçenistan məsələsi o zaman meydana çıxmışdı. Yəni bu məsələlər gündəmə gələ bilər və Qərbin də dəstəyi ilə Qərb bu məsələdə maraqlıdır. Bilirsiniz ki, artıq Amerika Birləşmiş Ştatlarında Helsinki Komissiyası tərəfindən Amerika Birləşmiş Ştatlarının Avropadakı ordularının komandanı tərəfindən bu məsələ artıq bir neçə formada gündəmə gətirilib ki, biz Rusiyanın parçalanmasına hazır olmalıyıq. Artıq dünya gündəminə təqdim olunur ki, əgər Rusiyada bu mərkəzdən qaçma baş verəcəksə, ona dəstək veriləcəkdir və bu təbii ki, bizim də milli maraqlarımıza uyğundur, dünyanın da maraqlarına uyğundur. Çünki Rusiya nəhənglikdə dövlət qalanda hər zaman orada revanş təhlükəsi yaranır ki, yeni bir Putinlər yetişə bilər, yenidən dünya üçün təhlükə yarana bilər. Ona görə də vaxtı ilə Almaniya ilə bağlı necə ki, o kapitulyasiya şərtləri qəbul olundu, yəqin ki, Rusiya ilə bağlı elə bir proses həyata keçirilməyə çalışılacaq və Rusiyanın parçalanması ilə bağlı daxildən baş verən təşəbbüslər, cəhdlər qərb tərəfindən dəstəkləyəcək və bu da hesab edirəm ki, perspektivdə Rusiyada parçalanmanın olmasına gətirib çıxara bilər. Və təbii ki, bu proses əgər heç Rusiyanın parçalanmasını gözləmədən daha realdır ki, bizim qonşu, cənub qonşumuz İranda da bu proses baş versin. Çünki İranda xalqların milli haqları çox kobud şəkildə boğulubdur, məhdudlaşdırılıb, milli hüquqlar məhdudlaşdırılıbdır, Fars əcəmənliyi hakimdir. Ona görə də İranda da bu etnik zəmində mərkəzdən qaçmanın olması daha realdır, İranın parçalanması daha realdır. Həm də ona görə ki, dəyərli tamaşaçılar, İrandakı Güney Azərbaycan türkləri milli azlıq deyillər. İranın çoxluğudur, milli çoxluğudur. 40 milyon orada Azərbaycan türkü vardır. Ona görə də biz İranın hakim xalqıyıq, ən çox olan xalqıq, ancaq ən çox zülmə məruz qalan, milli haqqı əldən alan xalqıq. Və hesab edirəm ki, bizi qarşıda gözləyən əsas ümumdə proseslərdən biri də məhz İrandakı o milli çoxluğun, Azərbaycan türklərinin öz istiqlalını qazanmasıdır və bu da çox uzaqda olmayacaq inşallah təbii ki.